Tarix göstərdi ki, müstəqilliyi qorumaq onu qazanmaqdan qat-qat çətindir. Azərbaycan tarixində Xalq Cümhuriyyətinin varisi olan müstəqil Azərbaycanı qorumaq kimi tarixi missiyanın öhdəsindən milli lider Heydər Əliyev gəldi. Təkcə elə bu xidmətinə görə Heydər Əliyev Azərbaycan tarixində əbədilik zirvəsini, xalqın milli lideri məqamını qazanmağa layiqdir. Milli lider Azərbaycanı bütöv görmək, Qarabağlı görməyi arzuluyurdu. Arzusunu özü qədər inandığı lider reallaşdırdı. Azərbaycan artıq Şuşalı, Qarabağlıdır. Qarabağ Azərbaycandır nidası tarixi zəfərlə tamamlandı. Tarixi zəfərin memarı Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri, ümumili lideri Heydər Əliyevin anadan olmasının 100-cü il dönümündə Fəxri Xiyabanda Ulu Öndərin məzarını ziyarət edib. Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Ulu Öndərin məzarını ziyarət etmək üçün Fəxri Xiyabana gəlib. Burada Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev, ümumili lider Heydər Əliyevin məzarı önünə əkilil qoyub. Ulu Öndərin xatirəsini ehtiramlanıb. Sonra dövlət himni səsləndirilib. Birinci xanım Mehriban Əliyeva və ailə üzvləri ümumili liderin xatirəsini dərin hörmətlə yad edib. Sonra dövlət başçısı birinci xanım və ailə üzvləri görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın xatirəsini yad edərək məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirəsi yad olunub. Prezident İlham Əliyev, ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə qələbəmizin simvolu Şuşadan Azərbaycan xalqına müraciət edib. Dövlət başçısı Ulu Öndərin Azərbaycanın ictimai-siyasi həyatındakı misilsiz xidmətlərindən danışıb. Mən bu təbrik müraciətimi Bakıdan da edə bilərdim, amma hesab etdim ki, mən bugün burada olmalıyam. Şuşada olmalıyam, bu binanın önündə olmalıyam. Şuşa zəfərimizin rəmzidir, Şuşa zəfərimizin tacıdır. Şuşa işğaldan azad olunanda, bax bu meydanda qəhrəman Azərbaycan xərbçiləri mənə Şuşanın azad olunması ilə bağlı raport vermişlər. Bu binanın damında Azərbaycan bayrağı qaldırılmışdır və Şuşanın azad olunması bizim tarixi zəfərimizin
əsas hissəsiydi. Heydər Əliyevin bütün dövrlərdə öz doğma xalqına sədaqətlə xidmət etdiyini deyən Prezident İlham Əliyev Sovet Azərbaycanı dövründə ulu öndərin Azərbaycanın inkişafı yolunda gördüyü işlərdən danışıb. Heydər Əliyev faktoru Azərbaycanı bir çətir kimi qoruyurdu. Baxmayaraq ki, siyasi fəaliyyətdən kənarda qalıb, amma ulu öndər hər zaman Azərbaycanın maraqları ilə yaşayırdı, ürəyi Azərbaycanla bir döyünürdü. Və xalqımız üçün ağır günlərdə 20 yanvar faciəsindən sonra yenə də xalqımızın haqq səsini dünyaya məhz o çatdırmışdır. Mən onun yanındaydım. O günü yaxşı xatırlayıram. Həm faciəvi gün idi, eyni zamanda gurur verici bir gün idi. Moskvada yaşamış Azərbaycanlılar daimi nümayəndəliyin önünə toplaşmışlar və Heydər Əliyev binaya yaxınlaşanda sanki bir canlı dəhliz açılmış və baxmayaraq ki, o bütün vəzifələrdən çıxarılmışdır. Ona qarşı Azərbaycanda o vaxtki rəhbərlik tərəfindən çirkin kampaniya aparılırdı. Sovet mətbuatında da çirkin kampaniya aparılırdı. Ancaq Azərbaycan xalqının qəlbində o daim böyük lider kimi yaşayırdı. Ümummilli lider 90-cı illərdə gənc müstəqil Azərbaycan dövlətinin sözün əsl mənasında xilaskarına çevrilir. 1993-cü ilin oktyabrında böyük səs çoxluğu ilə Azərbaycan prezidenti seçilən Heydər Əliyev tərəfindən dərhal ciddi islahatlara başlanıldı. Heydər Əliyevin müstəqil Azərbaycanın prezidenti kimi misilsiz xidmətləri vardır. Məhz onun qoyduğu yolla bugün Azərbaycan uğurla gedir. Və burada təkcə iqtisadi islahatlarla onun fəaliyyəti məhdudlaşmırdı. Milli mənəvi dəyərlərin qorunmasında onun çox böyük rolu olmuşdur. Gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində çox böyük rolu olmuşdur. Heydər Əliyev öz xalqına sıx bağlı olan bir adam idi. Məhz onun təşəbbüsü ilə Azərbaycan dilinin qorunmasına dair önəmli addımlar atıldı. Ordu quruculuğu sayəsində böyük işlər görüldü. Bugün Azərbaycanın Avrasiyada nəqliyyat mərkəzlərindən birinə çevrildiyini deyən Prezident İlham Əliyev xatırladıb ki, Heydər Əliyevin hakimiyyət illərində bugün orta dəhliz dediyimiz layihənin bünövrəsi qoyuldu. Heydər Əliyev neft strategiyası bugün imkan verir ki, biz inkişaf edək, Qarabağı Zəngəzuru yenidən quraq. 1994-cü ildə əsrin kontraktı. 1996-cı ildə Şah Dəniz Qaz Kondensat Yatağı üzrə imzalanmış kontrakt bizim bugünkü iqtisadi qüdrətimizi şərtləndirən əsas amildir. Bugün Azərbaycan qazı 6 ölkəyə nəql edilir. Əgər hər şey plan üzrə gedərsə, bir il ərzində bu ölkələrin sayı 10-a çıxacaq. Ondan sonra daha da çox coğrafiyanı əhatə edəcək. Bu həm bizə gəlir gətirir, həm bizim siyasi çəkimizi artırır və təsir imkanlarımızı artırır. Bütün bu işlərin təməli o illərdə qoyulub. Mən bütün bu layihələrin iştirakçısı kimi bunu çox yaxşı bilirəm. Bugün Azərbaycan o ölkələrdəndir ki, heç bir kənar qüvvə bizim iradəmizə təsir edə bilməz. Çünki güclü iradəmiz, güclü ordumuz, güclü imkanlarımız var. 2003-cü ildə prezident seçkiləri ərəfəsində mən xalqa müraciət edərək demişdim ki, əgər mənə etimad göstərilərsə, mən Heydər Əliyev siyasətinə sadiq qalacağam. Azərbaycan xalqı mənə inandı və mən də sözümdə durmuşam və duracağam. 2003-cü ildən bu günə qədər 20 il keçirdi. Bu 20 il sürətli inkişaf və tərəqqi illəri olmuşdu və bundan sonra da, uzun illər bundan sonra Azərbaycan yalnız və yalnız inkişaf edəcək. Ölkəmizin beynəlxalq nüfuzu artan xətlə davam edir. Bugün beynəlxalq təşkilatlarda Azərbaycanın hörməti artır. Bugün Avropa üçün Azərbaycan çox önəmli ölkəyə çevrilib. Biz beynəlxalq müstəvidə bütün bizə lazım olan sənədləri, qətnamələri qəbul elətdirə bilmişik. Və bu, 2-ci Qarabağ müharibəsinin uğurla aparılması üçün də öz rolunu oynamışdır. Çünki biz həqiqəti sübut eləmişik. Biz yalnız həqiqəti sübut etməyə çalışırdıq.
ve ona nail olduk ki bu bizim torpağımız. Ve durduğum torpaq Azerbaycan torpağıdır. Ve biz beynəlxalq təşkilatlar çərçivəsində fəal işimizle bax, bu hüquqi ve siyasi bazanı yarada bilmişik. Xalqa müraciətində iqtisadi inkişafa da toxunan dövlət başçısı vurğulayıb ki, 20 ildə dünya miqyasında Azərbaycan qədər sürətlə inkişaf edən ikinci ölkə yoxdur. İqtisadiyyatımız 3 dəfədən çox artıb, valyuta ehtiyatlarımız xarici borcu təxminən 10 dəfə üstəliyir. Xarici borc isə ümumidaxili məhsulumuzun cəmi 9-10%-ni təşkil edir. Onu göstərir ki, biz heç kimdən asılı deyilik. Biz heç kimin işinə qarışmırıq, amma heç kimə imkan vermirik və verməyəcək ki, öz burnunu bizim işimizə soxsun. İstər siyasi məsələlər olsun, istər Azərbaycan-Ermənistan məsələləri olsun, istər Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ olsun. Heç kimə imkan verməmişik və verməyəcək. Və bunu təmin etmək üçün iradəmiz də yerindədir, gücümüz də yerindədir. Son 20 il ərzində Ulu Öndərin yolu ilə gedərək sosial sahədə də böyük irəliləyiş olub. Maaşlar, pensiyalar müntəzəm olaraq qaldırılır. Keçmiş məcburi köçkünlər üçün şəhərciklər salınıb. 300 mindən çox keçmiş məcburi köçkün yeni evlərlə, mənzillərlə təmin edilib. İndi isə onlar üçün işğaldan azad olunan ərazilərdə evlər inşa edilir. Azərbaycanda yüksək texnologiyaların da inkişafına hesablanmış çox düzgün addımlar atılıb. Burada həm kadr potensialı məsələləri, eyni zamanda bizim investisiyalarımız, sərmayələrimiz, Azərbaycan indi kosmik dövlətə çevrilib. Görülən bütün işlərin təməlində isə milli mənəvi dəyərlərə bağlılıq dayanır. İkinci Qarabağ müharibəsi Azərbaycan xalqının əyilməz ruhunun təntənəsi idi. Biz elə bir gənc nəsil yetişdirdik ki, onlar həm yüksək mənəvi, həm də yüksək fiziki keyfiyyətləri göstərərək uzun illər ərzində işğal altında olan torpaqları azad etdilər və Şuşa kimi alınmaz qalanı faktiki olaraq yüngül silahlarla əlyalın azad etdilər. Nə idi aparan bizi qabağa? Ləyaqət və ruh. Azərbaycan ordusu istər təchizat, istərsə də döyüş qabiliyyəti nöqteyi nəzərdən dünyanın ən güclü orduları sırasındadır. İkinci Qarabağ müharibəsi bütün dünyaya Azərbaycan xalqının əyilməz ruhunu göstərdi. Bizi Qarabağa aparan məhz bu idi. Mənə bax bu meydandan Şuşanın azadlığı ilə bağlı hərbi raport veriləndən sonra, bu binanın üstünə bayrağımız qaldırılandan sonra mən atamın məzarını ziyaret ettim ve yüreğimde dedim ki, tapşırıq yerine getirildi, mərzu edir Ali Başkomandan İlham Əliyev. Ondan sonra şəhidlər hiyabanı ziyaret ettim, şəhidlərimizin ruhu karşısında baş eğdim, yüreğimde dedim ki, qanınız yerdə qalmayıb. Şuşanın, Qarabağın və Zəngəzurun azadlığının Heydər Əliyevin və bütün dünya Azərbaycanlılarının əsas arzusu olduğunu deyən Prezident İlham Əliyev qeyd edib ki, bu arzu yerinə yetirildi. 2020-ci il 8 noyabr tarixdə əbədi qalacaq. Ulu Öndərin vəsiyyətini yerinə yetirərək öz doğma torpaqlarımızı azad etdik, ərazi bütövlüyümüzü bərpa etdik. Aprelin 23-də Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoyduq, orada Azərbaycan bayrağını qaldırdıq, ərazi bütövlüyümüzü tam bərpa etdik. Eləcə də mülki missiyamızı da bu gözəl diyarın bərpası missiyasını da şərəflə yerinə yetirəcək. Mən əminəm ki, atamın ruhu şaddır bugün. Bizim bütün əcdadlarımızın ruhu şaddır bugün və biz elə etməliyik ki, daima öz fəaliyyətimizlə onların ruhunu şad eləyək. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Şuşada yaşayış kompleksində aparılan tikinti işləri ilə tanış olub. Bir neçə küçənin kəsişməsində lövhələrin, eyni zamanda Şuşa Atel Kongres Mərkəzi kompleksinin açılış mərasiminə qatılıb.
Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Şuşa şəhərində 23 binadan ibarət yaşayış kompleksində aparılan tikinti işlərinin gedişi ilə tanış olublar. Daha sonra dövlət başçısı və ailəsi Şuşa şəhərində 17 binadan ibarət ikinci yaşayış kompleksinin təməl qoyma mərasimində, Heydər Əliyev və 8 noyabr küçələrinin kəsişməsində lövhələrin, Şuşa Otel Kongres Mərkəzi kompleksinin açılışlarında, Prezident İlham Əliyevin tapşırığına əsasən Şuşa şəhərində Dövlət Xidmətləri Mərkəzinin yenidən qurma və təmir işlərinə başlanılması ilə bağlı tədbirdə iştirak ediblər. Dövlət başçısı birinci xanım və ailə üzvləri Heydər Əliyev fondu tərəfindən aparılan bərpa işlərindən sonra Şuşada Yaradıcılıq Mərkəzinin açılışında iştirak edib, ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi çərçivəsində burada təşkil edilən Heydər Əliyev və Qarabağ fotosərgisi və Gül Festivalı ilə tanış olublar. Eyni zamanda Xurşud Banu Natavan, Zəfər, Qarabağ və Xan Şuşinski küçələrinin kəsişməsindəki lövhələrin açılışı olub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Şuşada Yuxarı Göhvərağa məscidinin yenidən qurma və bərpa işlərindən sonra açılışında, həmçinin məscidin ərazisində yerləşən mədrəsə binasında, Mir Mövsün Nəvab Qarabağı 19-cu əsrin ensiklopedik alimi sərgisinin açılışında da iştirak ediblər. Bununla yanaşı Heydər Əliyev fondu tərəfindən aparılan bərpa işlərindən sonra Saatlı Məscidinin və Milli Xalça Muzeyinin Şuşa filiallarının açılışında iştirak edib, muzeydə sərgilənən eksponatlar və sənət əsərləri ilə tanış olublar. Prezident və birinci xanım Şuşada Dəmir Yumruq küçəsinin lövhəsinin açılışında iştirak ediblər. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram hesabında Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə bağlı paylaşım edib. Əsrarəngiz və bənzərsiz Şuşanın təbiətini, bugününü, azadlığını təsvir edən Mehriban Əliyeva Ulu Öndərə olan hörmət və ehtiramını bölüşüb. Uca Tanrının yazısı sizin müdriklüyünüz, sarsılmaz möhkəm iradəniz vətəninizə, bizim hər birimizə sonsuz sevginiz sayəsində gerçək oldu. Gözlərimin önündə sevincli, işıqlı, həyəcanlı xatirələr canlanır. Bu xatirələr mənləndir, mənlə olacaq. Sizin gözləriniz, təbəssümünüz, gülüşünüz və gözyaşlarınız, danışdığınız əhvalatlar, verdiyiniz məsləhətlər, heç də asan olmayan suallara cavablarınız, bağışlamaq, sevmək bacarığınız, sizin əyilməzliyiniz, iradəniz, öz xalqınıza inamınız. Bütün bunlar əbədi olaraq bizləndir. Orada, uzaqlarda, səmalarda siz Şuşanın səsini eşidir və hamımıza öz sevginizi, bizə, Azərbaycana inamınızı göndərirsiniz. Heç də təsadüfü deyil ki, bugün Cıdır düzünün səmasında məğrur qartallar qanat çalır deyə paylaşımda qeyd olunub. Heydər Əliyev Azərbaycanın bugünkü qüdrətinin əsaslarını yaradan lider. Məqsədyönlü fəaliyyəti, xalqı və dövlət qarşısındakı misilsiz xidmətləri ilə hər bir azərbaycanlının qəlbində yaşayır. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar. Mənim üçün bunu bilin, mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etmək. Bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Tarixdə elə şəxsiyyətlər var ki, illər, hətta əsrlər keçsə belə insanların həyatında açdığı yollarla, buraxdığı izlərlə, qoyub getdikləri əsərlərlə daim yaşayırlar. Ümummilli lider Heydər Əliyev məhz həmin tarixi şəxsiyyətlərdəndir. Yaratdığı əsər isə Azərbaycan. ...1993-cü ildə Ulu Öndər Azərbaycana xalqın israrlı təkidi və istəyi ilə qayıdanda dövlət anlayışı demək olar ki, yox idi. Xaricdən olunan təzyiqlər azmış kimi daxildə baş verən çaxnaşmalar vəziyyəti daha da gərginləşdirmişdi. İstər hakimiyyətdə, istərsə də orduda parçalanmaların miqyası gün keçdikcə daha da böyüyürdü. İşğalçılıq ənənələri, xalqa, dövlətə edilən xəyanətlər Azərbaycanı az qala xəritədən silirdi. Ümummilli lider bütün bunları bilə-bilə Azərbaycanı yenidən var etmək üçün xalqın ona uzanan əlini tutdu.
Əzəmətli duruşun, zəhimli baxışının altında həm də böyük səmimiyyət yatırdı. Kiçikdən böyüyə hər kəs onun diqqətində idi. Hətta jurnalistlərə müsahibə verərkən belə zarafatından qalmırdı. Ağzınızın suyu tökün. Afiyet olsun efendim. 1969-cu ildə Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. 1976-cı ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvlüyünə namizəd, 1982-ci ildə isə siyasi büronun üzvü seçilən Heydər Əliyev SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edildi. 1987-ci ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mikhail Qarbaçovun yeritdiyi siyasi xəttə itiraz olaraq Heydər Əliyev tutduğu vəzifələrdən istifa verdi. 1993-cü ilin may-iyun aylarında ölkədə vətəndaş müharibəsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandığına görə Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbini irəli sürdü və ölkənin o dövrki rəhbərliyi onu Bakı dəvət etməyə məcbur oldu. Beləliklə də Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri, oktyabrın 3-də isə ümumxalq səs verməsi nəticəsində Azərbaycan Respublikasının prezidenti seçildi. Azərbaycanın müstəqilliyini qorumağı öz canından da artıq sayan Ulu Öndər Heydər Əliyevin vəsiyyətini Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev yerinə yetirdi. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Bugün ümummilli lider Heydər Əliyevin layiqli davamçısı, ulu öndərin siyasi xəttini uğurla davam etdirən prezident İlham Əliyev tarixin ən güclü müstəqil Azərbaycanını yaratdı. Bugün ölkəmiz nəinki regionda, dünyada böyük nüfuza malikdir. Uzun illər düşmən tapdağında qalan torpaqlarımıza yeni nəfəs, yeni can qayıdır. Artıq Azərbaycan illər öncə ulu öndər Heydər Əliyevin görmək istədiyi bir ölkəyə, dövlətə çevrilib. Ulu öndər Heydər Əliyevin ən böyük arzusu Qarabağın düşmən tapdağından azad edilməsi, ərazi bütövlüyümüzün bərpasıydı. Müzəffər Ali Başkomandan İlham Əliyev həm ulu öndərin, həm də milyonlarla Azərbaycanlının bu arzusunu reallaşdırdı. Şəlalə Qəşirinova, ATV Xəbər. Heydər Əliyev bütün dövrlərdə xalqa ləyaqətlə, sədaqətlə xidmət edib. Cəmiyyətin ictimai-siyasi quruluşundan asılı olmayaraq bütün dövrlərdə Azərbaycanı inamla irəli aparıb. İstər Sovet Azərbaycanına rəhbərliyi dönəmində, istərsə də müstəqil Azərbaycanın prezidenti kimi ölkə üçün, xalq üçün ən həlledici məqamlarda liderlik keyfiyyətləri, müdrüklüyü, düşünülmüş siyasəti və cəsarətli addımları ilə xalqı böyük bəlalardan xilas edib. Bugün xalq öz liderini böyük ehtiramla yad edir. Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Fəxri Xiyabanda böyük izdiham yaşandı. Səhər saatlarından başlayaraq ziyalılar, ictimai xadimlər, dövlət qulluqçuları, ictimaiyyət nümayəndələri, müxtəlif yaşdan olan valideynlər, veteranlar, gənclər, məktəblilər Fəxri Xiyabana üz tutaraq Ulu Öndəri ziyarət etdilər. Diaspora quruculuğun əsası da Ulu Öndər tərəfindən həyata keçirilib. Bu günləri artıq dünyada 70-dən çox mərkəzi icra qurumu mövcuddur. Buna görə də biz o öndər Heydərə borcluyuq. Əgər 20 il bundan öncə yumşaq gücdən istifadə, eyni zamanda ictimai-siyasi proseslərə diasporanın yanaşması fərqli idisə, bugün artıq bütün böyük dövlətlərdə də həm diaspora quruculuğu, həm eyni zamanda
yumuşaq gücdən istifadə artıq gündəmdədir. O daim prokurorluğun mühüm dövlət təsisatı kimi olmasını qeyd etmişdi, vurğulamışdı və prokuror bugünkü fəaliyyətindən, məhz bugünkü müasir formada fəaliyyət göstərməsindən Ulu Öndər Heydər Əliyevə minnətdardır. Və prokurorluq bugün də daim Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi siyasi kursuzə öz fəaliyyətini davam etdirir. Xalqımız Ulu Öndərin xatirəsini bir daha dərin ehtiramla anır. Ziyarətə gələn hər kəs Ulu Öndərin vətən qarşısında misilsiz xidmətlərini minnətdarlıq duyğuları ilə xatırlayır. O olmasaydı bəlkə Azərbaycan inkişaf eləməzdi. Yəni o necə deyirlər, Heydər yaşayıb, yaşayır və yaşayacaq. Mən Kəlbəcər alınan bir gündən bura gül gətirirəm. Kəlbəcər güldür bu gül. Torpağımız alınandan bu güldən o qəbri ziyarət edirəm. Heydər Əliyev öz əməlləri ilə, öz siyasəti ilə, öz bazarlığı və zəkası ilə qızıl hərflərlə tarixə yazıb. Mənim kimi milyonlarla insanın bu ziyarətdə olmağının bir səbəbi var. O da Ulu Öndərimizin, ümumilli liderimiz Heydər Əliyevin şəxsiyyətinə, onun dediyim kimi bacarığına, onun qoyduğu istihadların həyata keçirilməsinə və bugünkü Azərbaycanımızın belə gözəl firavan yaşamasında ən böyük səbəbi olduğuna görədir. Ulu Öndər bütün ömrünü canından çox sevdiyi Azərbaycanın inkişafına, doğma xalqının rifahına həsr edib. Fəxri xiyabanda yaşanan bu izdihamda Azərbaycan xalqının öz böyük oğluna vəfa borcunun ifadəsidir. Aytac Babayeva, Əziz Əzizov, İsmail Əmirli, Rahil Bəluzadə, ATV Xəbər. Milli lider Heydər Əliyev xalqın tələbi ilə Bakıya gələnə və ölkəni xaos, anarxiya girdabından xilas edənə kimi hələ 90-cı illərin əvvəllərində Naxçıvan Muxtar Respublikasının ağır günlərində xalqın imdadına yetişərək torpaqlarımızı erməni işğalından xilas etmişdi. Təkcə Azərbaycan üçün yox, bütün Türk dünyası üçün strateji önəm daşıyan Naxçıvanı digər torpaqlarımızdan əvvəl işğal etmək, Ermənistan və onun arxasındakı imperialist qüvvələrin qəsbkarlıq planlarının əsas tərkib hissələrindən idi. Ancaq Ulu Öndərin böyük siyasi zəkası, həyat təcrübəsi, vətənə xalqa dərin sevgisi, erməni faşizminin iqtisadi və siyasi blokadaya saldığı Naxçıvanla bağlı planlarını alt üst etdi. Niyə çəkmirsiniz? Çəkirsiniz mi? Çəkin, hamısı çəkin. Bu təcavüz toplardan və başqa silahlardan atəşlərlə başlamış. Biz bu hadisəni bilən kimi Naxçıvan Muxtar Respublikasının Ali Məclisində vəziyyəti müzakirə edib dərhal təcili tədbirlər görməklə məşğul olduq. Dünən göndərmişəm onları Ermənistana, gedib ermənilərlə görüşdülər. Bu gün də göndərmişəm ora. Orada kim itkindir, kim bəlkə həlak olubdur orada. Onların hamısını aydınlaşdıram, gün aydınlaşdıracaq. Rahat olun. Ermənilərin sədrəyə, ümumən Azərbaycanın bir parçası olan qədim Naxçıvana iddiaları heç də 90-cı illərdən başlamırdı. Belə ki, 1905, 1907, 1918-1920-ci illərin ağır qanlı qadalı günləri sədərəkdən də yan keçməmişdi. Dənizdən dənizə Ermənistan yaratmağı qarşılarına məqsəd qoyan erməni ideoloqları qədim Naxçıvanı da dırnaqarası Böyük Ermənistanın qondarma xəritəsinə daxil etmişdilər. Beləliklə, 90-cı illərin əvvəllərində Muxtar Respublika tarixinin ən ağır sınağı ilə üz-üzə qalmışdı. Bu zaman Bakıdan gələn acı xəbərlər də bir yandan sədərəkdə hər kəsi sarsıdır. Bakıya yeridilən Sovet qoşunları yanvarın 20-sinə keçən gecə Azərbaycan paytaxtında soyqırım törədib. Deməli, Azərbaycandan kömək olmayacaq. Amma geriyə də yol yox idi. Vəziyyəti belə görən hər kəs silaha sarılır və öz qüvvələri ilə qədim Naxçıvanın qeyrət qalası və qapısı olan sədərəyin müdafiəsinə qalxır. Belə bir tarixi günlərdə milli lider Heydər Əliyevin Naxçıvana gəlişi bəlkə də Azərbaycan xalqına tarixin ən böyük lütfkarlığı idi. Görünür, tarixi şəxsiyyətlər ona görə tarixin bir hissəsinə çevrilərək tarixləşirlər ki, onlar taleyin hökmü ilə lazımi anda, lazımi yerdə olmağı bacarırlar. Milli lider də lap vaxtında 1990-cı il iyul ayının 22-sində Naxçıvana gəlir. Bununla da ağır sosial-iqtisadi blokada, işğal təhlükəsi altında yaşayan Naxçıvanlıların kədərli çöhrələrində xəfif də olsa ümid, təbəssüm, gözlərində isə sevinç qığılcımları yaşanır. Cəmiyyətdə əhval ruhiyyə sanki dəyişir. İnsanlarda sabaha inam, döyüş və mübarizə əzmi bir qədər də güclənir. Milli lider vaxt itirmədən iyul ayının 28-də sədrəyə gəlir.
Vəziyyəti yerindəcə təhlil edərək lazımı tapşırıqlar verir. Əhalini daha dözümlü, əzmkar olmağa, düşmən qarşısında daha mətanətlə dayanmağa səsləyir. Bu faciəli günlərdə bizim itkilərimiz olmuşdur. Sədərək kəndində çox böyük dağıntılar var. Bir neçə başqa kəndlərə də mərmilər düşmüş. Hətta Şərur rayonunun mərkəzinə də mərmilər düşmüş. Bu da bizdə ümumiyyətcə xüsusən o sərhəd kəndlərində yaşayanları və Şərur rayonunun əhalisini narahat etmişdir. Düzdür, narahat olmağa əsas var. Eyni zamanda o qədər də panika yaratmaq yaxud da ki, narahatçılıq etmək mən hesab edirəm ki, əsaslı deyil. Çünki torpağımızı müdafiə etmək üçün əlimizdən gələn tədbirlər görülüb, indiyə qədər görülüb və bundan sonra da görüləcəkdir. Milli lider o dövrdə böyük siyasi əhəmiyyətə malik strateji gedişlər də edir. Naxçıvanın real işğal təhlükəsi qarşısında qaldığını və buradakı Sovet hərbi birləşmələrinin muxtar respublikanı müdafiə etməyəcəklərini görən Heydər Əliyev çox riskli siyasi addım atır. Dünya birliyinin diqqətini Naxçıvana qarşı olan ədalətsizliyə yönəltmək məqsədi ilə Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının SSR-nin tərkibindən çıxdığını bildirərək müstəqilliyini elan edir və Azərbaycanın tarixi üç rəngli şanlı bayrağını ucaldır. Bu, faktiki olaraq Moskvaya, Qırmızı İmperiyaya meydan oxumaq idi. Amma milli lider öz həyatı bahasına Naxçıvanı beynəlxalq hüququn subyektinə çevirməklə Muxtar Respublikanın təhlükəsizliyinə zəmanət verən məşhur Qars müqaviləsini işə salmış olur. Beləliklə də Qars müqaviləsinin tərəflərindən biri olan Türkiyənin bu ağır günlərində Naxçıvanın imdadına yetişməsi üçün hüquqi əsasları yaranır. Hadisə baş verən kimi biz dünya ictimaiyyətinə müraciət etdik. Türkiyə müraciət etdik. May ayının 18-də Naxçıvanla mənlə əlaqə saxladılar. Vəziyyəti öyrəndilər. Bu hadisəyə öz münasibətlərini bildirdilər. Bizə təskinlik verdilər və Türkiyə tərəfindən dərhal lazımi tədbirlər görülməsini bizə çatdırdılar. Naxçıvanın ağır günlərində doğma Türkiyə təkcə Qars müqaviləsindən irəli gələn siyasi diplomatik öhdəliklərini deyil, elə eyni zamanda qardaşlıq borcunu da yerinə yetirir. Erməni təcavüzü zamanı ağır yaralanan əsgərlər Türkiyəyə aparılaraq müalicə edilir. Digərlərinə isə Naxçıvana gələn Türk həkimləri tibbi yardımlar göstərirlər. Vətən uğrunda, torpaq uğrunda vuruşmuş, yaralandı. Yaramız ağır oldu. Ona görə də biz çalışdıq. Bizim Türk qardaşlarımız kömək elədi, burada göndərdi. Şimdi burada müalicə edirlər. Öncə baxdıq. Ümumiyyətlərin prezidentləri Türk qardaşlarına gələn edirlər. Milli lider Naxçıvanı ağır blokadadan çıxarmaq, sosial və iqtisadi cəhətdən gücləndirmək, beləliklə də müqavimət gücünü artırmaq üçün daha bir tarixi qərara imza atır. Azərbaycan üçün əlamətlər bir gündə, mayın 28-də Azərbaycanla Türkiyə arasında iqtisadi, mənəvi, sosial və siyasi əlaqələrin inkişafının əsasını qoyacaq Sədərək Dilözü körpüsü istifadəyə verilir. Bununla da Azərbaycanla Türkiyə arasında tarixi mənəvi bağlar yenidən bərpa edilməklə ölkələr arasında gələcək münasibətlərə də canlı bir körpü açılmış olur. Milli lider Heydər Əliyevin siyasi uzaqgörənliyi, vətənə, xalqa məhəbbəti və dəmir iradəsi sayəsində böyük güclərin ermənilərin əli ilə Türk dünyasının qapısı olan Naxçıvanı işğal etmək planları alt-üst oldu. Heydər Əliyevin Naxçıvandakı tarixi fəaliyyəti təkcə Muxtar Respublikanı xilas etmədi. Həmçinin Azərbaycanın dövlət müstəqilliyi istiqamətində də ciddi addımlarla tarixə düşdü. Böyük öndərin Naxçıvandan başlanan xilaskarlıq missiyası yeni, modern və dünya birliyində böyük nüfuza, etibara malik, öz ərazi bütövlüyünü bərpa edəcək qədər güclü və iradəli bir dövlətin yaranması ilə başa çatdı. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər. Güclü ordu dövlətin müstəqilliyinin əsas atributlarındandır. Müasir Azərbaycan ordusunun quruluşu və inkişafı milli lider Heydər Əliyevin adı ilə bağlıdır. Nəticədə bugün Azərbaycan regionun və dünyanın ən güclü ordularından birinə sahibdir. Bu ordu 30 ili işğala son qoyan döyüş meydanında tarix yazan qalib ordudur. Heydər Əliyev milli ordumuzun təməllərini hələ Sovet Azərbaycanlı rəhbərliyi dövründə qoymuşdu. Milli liderin müstəsna xidmətləri sayəsində ölkədə hərbi kadr hazırlığı prosesi geniş vüsət aldı. 1971-ci ildə Azərbaycanda milli hərbi kadr hazırlığı üçün baza rolu oynayan Cəmşid Naxçıvan adına hərbi liseyin yaradılması isə bu istiqamətdə tarix addımı idi.
Cəmşid Naxçıvanski adına hərbi liseyin yaradılması haqqında qərarın verilməsi o zamanki dövrə görə çox böyük cür cəsarət və iradə tələb edirdi. Və bundan da əlavə həmçinin həmin məktəbə də Cəmşid diviziya komandiri olmuş general Cəmşid Naxçıvanskinin adın verilməsi də bu da bizim özümüzün, yəni milli mənəvi dəyərlərimizə qiymətin verilməsi kimi dəyərləndirilməlidir. 1993-cü ildə xalqın tələbi ilə hakimiyyətə gələndən sonra milli lider ordu quruculuğu istiqamətində mühüm adımlar atdı. Milli ordu quruculuğu keyfiyyətcə yeni mərhələyə qədəm qoydu. İlk növbədə bu pərakəndə olan dəstələrin ləğvi edilməsi, vahid komandanlıq prinsipinin yaradılması, orduda nizam intizamın yaradılması prosesinə başlanıldı, islahatlar keçirilməyə başladı. Və ümumilli liderimiz 93-cü ilin noyabr ayının 1-də Milli Müdafiə Şurası yaratdı. 1994-cü ildə Horadiz əməliyyatı zamanı isə Azərbaycan hərbiçiləri igidlik nümayiş etdirdi. Əks həmlə ilə 21 min hektar sahə ərazi nəzarət altına alındı. 22 kəndimiz, o zaman yaşayış məntəqələrimiz işğaldan azad edildi. Bizim irəlilədikdən sonra bizə qarşı yenidən onlar qüvvət toplayıb, mart-aprel aylarında əks hücumlar edirdilər. Orada mən komandir olduğum bölmə düşmənin 10 tankını məhv etmişdi. Həmin istiqamətdə, həmin aprel ayında ümumilli liderimiz o istiqamətə gələrək, siz təsəvvür edirsiniz, yəni biz səngərdə və ümumi liderimiz gəldi bizim yanımıza. Amir Sultanov deyir ki, Horadizdəki xidmətlərinə görə ordeni də ona məhz ümumili lider təqdim edib. 1998-ci ildə ordeni təqdim edəndə, artıq mən onda mayor rütbəsində idim, bu hadisələri o Horadiz döyüşləri sanki yəni elə bil ki orada olmuş hər bir hadisənin şahidi olmuş bir adam kimi bunları məni qəbul edəndə bunların hamısını söylədi. Özü söylüyür ki, yəni belə bir hadisələr, belə əməliyyatların gedişatlarında hər bir şeydən yəni xəbəri var idi. Ümumilli lider Heydər Əliyevin diqqət mərkəzində saxladığı digər bir məqam ordunun maddi-texniki bazasının inkişaf etdirilməsi idi. Ulu Öndər tərəfindən əsası qoyulan və Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən siyasət sayəsində silahlı qüvvələrimiz ən müasir silah-sursatla təchiz edilib. Ağamir Sultanov deyir ki, bu silahların bir çoxu ilk dəfə məhz aprel döyüşlərində tətbiq edildi. Mən o vaxt birliyin artilleri rəisi idim, Lələtəpə istiqamətində. Yəni, düşmənin hücum bizdə düşmən təxribatına qarşı bu əməliyyatlar keçiriləndən sonra düşmən bizə qarşı əks həmlələrə keçdi və onların tank taburu birinci ilk olaraq çevik bir qüvvəsi kimi tank taburu bizim üzərimizə gəldi. Amma biz artıq öz tədbirimizi görmüşdük və həmin silahları ilk olaraq onların üzərində oradan sınaqda keçirtdik və düşmənin qısa bir müddətdə 10 tankı vurulandan sonra digərləri hamısı yəni irəli gəlməkdən imtina edib geri çəkildilər. Silahlı qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında Heydər Əliyevin ən böyük arzusu həyata keçdi. Ali Baş Komandanımızın qətiyyəti, ordumuzun gücü, qüdrəti ilə 30 illik işğala son qoyuldu. Azərbaycan ordusu unikal əməliyyatları ilə dünya hərb tarixində iz qoydu. Oktyabr ayının hələ 4-də 20-ci ildə Şuşada Ermənistandan polisləri yığıb köməyə gətirmişlər Qarabağa. Bu məlumat bizə çatdı. Cənab Ali Baş Komandanın göstərişi ilə onların toplandığı həmin yer dəqiq zərbə ilə dağıdıldı. Ermənistandan Qarabağa onların ehtiyatları gəlirdi və bu indiki Zabux keçəndə Zabux körpüsü və Laçına gələndə Laçın iki körpü var orada Həkər çayının üzərində və həmin o körpünün dağıdılmasına əmr verdi və biz çox uzaq bir məsafədən o körpünü dağıtdıq. Bu
Bugün qalib ölkənin ordusu vətən torpaqlarının keşiyində dəmir yumruq kimi dayanır. Üç rəngli bayrağımız işğaldan azad olan Qarabağda qürurla dalğalanır. Məleyə İnqilablı Ələkbər Baxşıyev, ATV Xəbər. Bugün Azərbaycan dünyanın əsas güc mərkəzlərindən birinə çevrilib. Ölkəmizin ərazisindən başlayan layihələr sayəsində Azərbaycan Avropanın enerji təhlükəsizliyində vacib aktora çevrilib. Çindən yüklər Azərbaycan ərazisindən keçməklə Avropaya daşınır. Bugün artıq Azərbaycan qazı Avropa ölkələri üçün xilas edici rolunu oynayır. Müstəqilliyin ilk illərində Azərbaycanın qarşısında duran ən strateji məsələlərdən biri iqtisadi tənəzzülün qarşısını almaq idi. Ümummilli lider Heydər Əliyev ölkəmizi bu xaosdan xilas etdi. İqtisadiyyatı çökmüş Azərbaycandan güclü bir dövlət yaratdı. Ulu Öndər 1994-cü ildə əsrin müqaviləsinin imzalanmasına nail oldu. Bu, milli iqtisadiyyatın dirçəlişinin əsası idi. Əsrin müqaviləsi Azərbaycan üçün həm neft strategiyasının əsası oldu, eyni zamanda Azərbaycanın növbəti mərhələdə inkişafına şərtləndirən əsas amillərdən birinə çevrildi. Bir tərəfdən əsrin müqaviləsində Azərbaycan öz milli maraqlarını qoruyub saxlaya bildi və əsrin müqaviləsinin davamı yeni əsrin müqaviləsində də Azərbaycan məhz hasilatın pay bölgüsündən əldə etdiyi gəlirləri artırmaq imkana malik oldu. Azərbaycan iqtisadiyyatında əsrin müqaviləsi ilə başlayan yeni inkişaf mərhələsi bütün sahələrə təkan verdi. Milli lider kənd təsərrüfatının inkişafına diqqətin artırılması üçün bütün qüvvələri səfərbər etdi. Ölkədə aqrar islahatın hüquqi bazasının yaradılması, təşkili və həyata keçirilməsi kimi çox mühüm iqtisadi tədbirin banisi oldu. İlk dəfə köklü torpaq islahatı 96-cı ildə Ulu Öndər tərəfindən qəbul olunmuş siyasi qərarla həyata keçirildi və yüzillər ərzində Azərbaycan kəndlisi ilk dəfə torpağın mülkiyyətçisi oldu. O dövrdə torpaq islahatı nəticəsində kənd təsərrüfatına yararlı bütün torpaqlar 890 min təsərrüfatın arasında paylandı. 890 min təsərrüfata torpaq verilib. Bu günlərim, Ulu Öndərin dediyi kimi o torpağın əsl istifadəçisi olan 440 min təsərrüfat ortada. İki dəfəyə qədər konsolidasiya edib. Bütün iqtisadiyyatımız indi sahibkarların, iş adamlarının əlindədir. Sahibkarların, iş adamlarının fəaliyyətindən Azərbaycanın sosial iqtisadi inkişafı asılıdır. Ona görə də biz buna böyük qayğı göstərməliyik. Biz bunların dərdlərini öz dillərindən bilməliyik. Həqiqətən mane olan məsələləri ortaya atsınlar. Ayrı-ayrı icra orqanlarının onlara qarşı ədalətsizliklərini bildirsinlər. Hesab edirəm ki, bu yox deyil. Və burada qorxmasınlar, çəkinməsinlər. Heydər Əliyev ölkədə bazar münasibətlərinin formalaşması və inkişafında sahibkarlığın əhəmiyyətini yüksək dəyərləndirirdi. Məhz onun təşəbbüsü ilə bu sahədə hüquqi baza yaradıldı. Dövlət tərəfindən özəl sektora hər tərəfli dəstək nümayiş etdirildi. Ulu Öndər ölkədə bütün sahələrin inkişafına eyni həssaslıqla yanaşırdı. Yol infrastrukturunda böyük problemlərimiz vardı Sovet dövründən qalan. Eyni zamanda inşaat sektorunda, yəni əhali üçün bu günlərin bu mənzillərin tikintisində, yəni bu Sovetlər Birliyi dağıldıqdan sonra böyük boşluqlar yaranmışdı. Bu sahədə də kifayət qədər işlər görüldü və bütün bu görülən işlər də ki, ilk növbədə bizim maddi texniki təchizat bazasının formalaşması ilə yanaşı, eyni zamanda da kadr bazasının formalaşmasına gətirib çıxardı. Möhkəm təməllərə söykənən Azərbaycan iqtisadiyyatı bugün daha da inkişaf edib. Bugün dünya Azərbaycanın timsalında nəhəng layihələrə imza atan, öz ayaqları üzərində möhkəm dayanan qüdrətli ölkə nümunəsi görür. Zümrüd İbrahimova, Pərviz Əliyev, ATV Xəbər. Heydər Əliyevin irsini bugün Azərbaycanda hər addımda görə bilərik. Heydər Əliyev ölkəsinin çətin dövründə liderlik edərək böhrandan çıxış yolunu tapmağı bacardı. Xarici diplomatlar Ulu Öndərin yürütdüyü uğurlu siyasət barədə ATV Xəbərə danışıblar. Heydər Əliyeviç первый раз у нас был в 95-м году. Heydər Əliyevin 1995-ci ildə Qırğızstana səfərindən sonra iki tərəfli münasibətlərin əsası qoyuldu. Prezident İlham Əliyevin davam etdirdiyi bu siyasət nəticəsində Azərbaycanla Qırğızstan arasında münasibətlərimiz strateji müttəfiqliyə yüksəldi. İqtisadi ticari sahədə yeni böyük layihələr imza atırıq. Bu tərəfdaşlıq Heydər Əliyevin möhkəm təməl üzərində qurduğu platformanın nəticəsidir. Heydər Əliyev ilk dəfə Türkiyə ilə Azərbaycan arasındakı ilişki bir formülə etmiş. Bir millet, iki devlet diye. Gerçekten bunun gerçekleşini, belli aşamalarda gerçekleştiğini görüyoruz. Türkiye ile Nahçıvan arasında bağlantıyı sağlayan köprüyü inşa etti. Heydər Əliyev sonuna kadar
petrol boru hattının Bakü, Tiflis, Ceyhan Türkiye üzerinden dünya piyasasına aktarılmasını istedi. O anlamda da çok önemli bir görev yaptı. Перестройки Азербайджана со стороны постсоветской в современную. Ulu Önder Azerbaycan'ı postsovyet ülkesinden muasir dünya siyasetinde mühim söz sahibine çevirdi. Heydər Əliyevin irsinin tək Azerbaycan'da yox, bütün dünyada yüksək qiymətləndirildiyini görürük. Bugünkü Azerbaycan Heydər Əliyevin ən böyük nailiyyətidir. İstanbul'da Heydər Əliyev Türk dünyası iqtisadiyyatı siyasi inkişafı müddətində lider rolu mövzusunda Türk Aksaqqalları İctimai Birliği və Türkiyədəki Azərbaycanlı İş Adamları Birliyinin təşkilatçılığı ilə konferans keçirilib. Türk Aksaqqalları İctimai Birliyinin rəhbəri Südeyev İmamverdiyev Ulu Öndər Heydər Əliyevin fəaliyyətindən danışıb, onunla bağlı xatirələrini bölüşüb. Vətən müharibəsində 44 günə qazanılan tarixi zəfər Prezident İlham Əliyevin timsalında Heydər Əliyevin siyasətinin parlaq nəticəsidir. Türk Aksaqqalları Birliyinin təsisçisi Ramin Əhmədov Ulu Öndər Heydər Əliyevin bütün həyatını Azərbaycanın inkişafına həsr etdiyini vurğulayıb, bildirib ki, Azərbaycanla Türkiyə tarix boyu bir-birinə heç vaxt bu qədər yaxın olmayıb. Bugün əksər ölkələr bu qardaşlığa və mehribanlığa həsəd aparır. Arif Hüseynzadə adına 20 nömrəli məktəb liseydə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Ürəklərə İz Salan İnsan adlı tədbir keçirilib. 20 nömrəli məktəb liseyi tərəfindən təşkil olunan tədbirdə Milli Məclisin deputatı İlham Məmmədov, Bakı Şəhər üzrə Təhsil Dairəsinin müdiri Mehriban Vəliyeva, Yasamal rayon icra hakimiyyətinin əməkdaşları, şəhidlərin ailə üzvləri, qazilər, məktəb direktorları, müəllimlər və şagirdlər iştirak ediblər. Öncə məktəbin həyətində hərbi orkestrin ifasında dövlət himni səsləndirilib və şagirdlərin iştirakı ilə flashmob nümayiş olunub. Sonra şagirdlər Heydər Əliyev adına muzeydə dövlət xadimlərinin Ulu Öndər haqqında söylədikləri fikirləri səsləndiriblər. Şagirdlər dahi şəxsiyyət Heydər Əliyevə həsr olunmuş ədəbi bədii kompozisiyalar nümayiş etdirib, vətənpərvərlik mövzusunda mahnılar da ifa ediblər. Tədbirdə müstəqil Azərbaycanın memarı Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən video çarxlar nümayiş olunub. Dövlət Təhlükəsizlik Xidmətində Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi qeyd olunub. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev və xidmətin şəxsi heyəti Fəxri Xiyabanı ziyarət edərək Azərbaycan Təhlükəsizlik Orqanlarının fəxri rəhbəri, ümummilli lider Heydər Əliyevin xatirəsini dərin ehtiramla anıb, məzarı önünə əklil və gül dəstələri qoyub. Görkəmli oftalmoloq, alim, akademik Zərifə Əliyevanın da xatirəsi yad edilib. Sonra Dövlət Təhlükəsizlik Xidmətində dahi rəhbərin 100 illik yubileyi ilə əlaqədar hazırlanan təhlükəsizlik orqanlarında Heydər Əliyev ilə birgə uzun illər çalışan veteran əməkdaşların xatirələrindən ibarət Ulu Öndər Silahdaşlarının Xatirələrində adlı kitab təqdim olunub. Tədbir Heydər Əliyevin təhlükəsizlik təşkilatındakı fəaliyyətindən başlayaraq müstəqil Azərbaycanın rəhbəri olduğu dövrədək milli maraqların qorunması yolunda xidmətindən bəhs edən generalın planı sənədli filminin təqdimat mərasimi ilə davam edib. Beynəlxalq Turizm Mərkəzi Naftalanda ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan tədbir keçirib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Vüqar Novruzov, millət vəkilləri və rayon ictimaiyyəti iştirak edib. Əvvəlcə milli lider Heydər Əliyevin abidəsi ziyarət olunub, önünə gül dəstələri qoyulub. Sonra milli liderin şərəfli ömür yolunu əks etdirən foto eksponatlara baxış keçirilib. Qeyd olunub ki, Heydər Əliyev şəxsiyyəti Azərbaycan tarixində, milli siyasi təfəkkürümüzdə, dövlətçilik şuurumuzda çox böyük məna yükünü daşıyan fenomendir. Müstəqil Azərbaycan dövlətinin hər bir atributu Heydər Əliyevin adı onun yorulmaz fəaliyyəti ilə bağlıdır. Prezident İlham Əliyev milli lider Heydər Əliyevin siyasi kursunu uğurla davam etdirir. Məhz bu siyasi kurs Azərbaycanı dünyada söz sahibinə çevirib. Tədbirdə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə hazırlanan Əsrin Adamı sənədli filmi nümayiş olunub. Ona yeni istiqamət verən çox sayda şəxsiyyətlər olub. Ancaq elələri də var ki, onlar tarix yaradır. Bir coğrafiyanın, bir xalqın, ölkənin tarixini taleyini müəyyən edib.
Milli lider Heydər Əliyev xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxaran qüdrətli şəxsiyyətdir. Nizami rayon icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə konfransda bu fikirlər səsləndirilib. Qeyd olunub ki, Azərbaycan xalqı yeni əsrə və yeni minilliyə məhz Heydər Əliyev zəkasının işığında qədəm qoyub. Davamlı yüksəliş yolunda inamla irəliyən müasir Azərbaycan Heydər Əliyevin ideyalarının təntənəsidir. Heydər Əliyev qeyri-adi idarəçilik bacarığı, polad iradəsi və yüksək vətənpərvərliyi sayəsində uzaq görən və məqsədyönlü qərarları ilə ölkənin həyatında böyük işlərə imza atıb. Konfransda Ulu Öndər Heydər Əliyevin çox sahəli fəaliyyətindən bəhs edən Əsrin Adamı filmi nümayiş olunub. Ümumilli lider Heydər Əliyevin 100 illiyi ilə əlaqədar Yasamal rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Ulu Öndərlə 10 ilə yaxın çalışan fotoqraf Rafiq Bağırovun təqdimatında Milli Dram Teatrında foto sərgi nümayiş olunub. Tədbirdə qeyd olunub ki, Azərbaycanın rəhbərliyi dövründə Heydər Əliyev qısa müddətdə ölkədə sosial-iqtisadi, elmi və mədəni sahələrin inkişafında böyük uğurların qazanılmasına nail olub. Xalqımız Heydər Əliyevin əziz xatirəsini daim böyük ehtiramla yad edir. Bugün Heydər Əliyevin ideyaları yaşayır. Onun siyasətini Prezident İlham Əliyev bütün sahələrdə qətiyyətlə və uğurla davam etdirir. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə İkinci Qarabağ müharibəsində tarixi qələbəmiz bu siyasətin parlaq nümunəsidir. Ərazi bütövlüyümüzü təmin etməklə Prezident İlham Əliyev ata vəsiyyətini yerinə yetirdi. Tədbirdə Ulu Öndər Heydər Əliyevə həsr olunan film nümayiş olunub. Prezident İlham Əliyevin tapşırığı ilə dənizçilər üçün tikilən yaşayış kompleksi təhvil verilib. Milli lider Heydər Əliyevin 100 illik yubileyi günü mənzillərin açarı sahiblərinə təqdim edilib. Mərasimdə iştirak edən Xəzər Dəniz Gəmçiliyinin sədri Rauf Vəliyev, Ulu Öndər Heydər Əliyevin Xəzər Dəniz Gəmçiliyi İdarəsinin o cümlədən Xəzər Dəniz neft donanmasının inkişafına xüsusi diqqətlə yanaşdığını bildirib. Qeyd edək ki, yaşayış kompleksi hər biri tək bloklu olmaqla 16 mərtəbəli, 487 mənzilli 5 binadan ibarətdir. Kompleksdə uşaq bağçası və digər sosial infrastruktur imkanları da yaradılacaq. Şəffaflığın təmini məqsədi ilə mərtəbələr və mənzillər sahiblərinə püşkatma yolu ilə verilib. Mən fəxr edirəm ki, bizə də belə gözəl, möhtəşəm bir bina qismət oldu. Bu binanın tikilişində zəhməti olan hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Dənizçilərə, gəmicilərə olan diqqət və qayğı hər zaman olmuşdur. Bu gün də görürük bunu. Başda cənab prezidentimiz İlham Əliyev olmaqla əmək olan hər bir kəsə öz adıma, həmkarlarım adına, qonşularım adına hər kəsə öz dərin minnətdarlığımı bildirirəm. Bu dəqiqələrdə Dənizkənarı Milli Parkda milli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan konsert proqramı təqdim olunur. Konserti izləyənlər sırasında əməkdaşımız Aytaç Babayeva da var. İndi onunla birbaşa bağlantıda əlaqə yaratmağa çalışırıq. Aytaç, axşamın xeyir. Dənizkənarı Milli Parkda nələri müşahidə edirsən? Tamaşaçılarla bölüş zəhmət olmasa. Axşamınız xeyir olsun. Sizi bu lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş bu möhtəşəm konsertdən salamlayıram. Konsert bir neçə dəqiqədir başlayıb. Burada çox fərqli bu hava var. Sıra ilə müxtəlif estrada müğənniləri, xalq artistləri səhnədə yer alırlar. Saat konsert saat 22-yə dək davam edəcək və sonda konsert izləyib hər kəsi möhtəşəm atəş və şanlıq gözləyir. Biz müşahidələrimizi davam elətdirik. Çalışdıq az da olsa sizdəki bura bu havanı göstərək bizdən bu qədər. Təşəkkürlər Aytaç, doğrudan da möhtəşəm ab havada, elə Şuşada da bu günlərdə çox möhtəşəm ab hava var. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı bu gün də davam edib. Festival çərçivəsində əvvəlki illərdən fərqli olaraq tamaşalar da nümayiş olunub. Ənənələr davam edir. Qarabağın tacı, mədəniyyət paytaxtımız Şuşa yenə qonaqlı qaralıdır. İllər öncə müqəddəs torpaqda keçirilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı Şuşa azad olunandan sonra artıq 3-cü ildir ki, yüksək peşəkarlıqla təşkil olunub. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə bu gün də Cıdır Düzündə Xarı Bülbül Beynəlxalq Musiqi Festivalının qala konserti olub. Bu
dəfəki Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında da Türksoy'a daxil olan ölkələrin, regionun türk dilli ölkələrinin və xalqlarının yaradıcı kollektivləri iştirak edirlər. Konsert çərçivəsində Xarı Bülbül kompozisiyası Azərbaycan, Qazaxıstan, Özbəkistan, Türkiyə və Türkmənistan incisənət ustalarının təqdimatında söz meydanı vokal instrumental kompozisiya, Türk dünyası virtuazları ansamblının ifasında Cahargah bəsi, Əfsanə Turan, Xalq xəzinəsi kompozisiyaları və iştirakçı ölkələrin ifaları, rəqs qruplarının digər rəngarəng çıxışları təqdim edilib. Heydər Əliyev Fondu tərəfindən bərpa edildikdən sonra bugün açılışı olan Şuşadakı Yaradıcılıq Mərkəzinin ekspozisiya salonunda ümumili lider Heydər Əliyevin 100 illik yubileyi çərçivəsində Heydər Əliyev və Qarabağ sərgisi açılıb. Xarı Bülbül Festivalının qonaqları bu sərgidə iştirak ediblər. Sərgidə Ulu Öndər Heydər Əliyevin ardıcıl, məqsədyönlü siyasəti nəticəsində Qarabağda sosial, iqtisadi, siyasi və mədəni inkişaf istiqamətindəki xidmətlərini əks etdirən unikal fotoşəkillər, sənədlər və video materiallar nümayiş olunub. Həmçinin sərgidə ümumili liderin vaxtı ilə Qarabağa səfərləri, burada keçirdiyi görüşlər, müxtəlif tədbirlərə aid fotolar da yer alır. Daha sonra Ulu Öndərin anadan olmasına 100 illik münasibəti ilə İz adlı sənədli film nümayiş etdirilib. Heydər Əliyev Fondu tərəfindən təqdim edilən ekran əsərində Ulu Öndərin həyat və fəaliyyətindən bəhs olunub. Festival günlərində Cıdır Düzü, Üzeyir Hacıbəylinin heykəlinin qarşısı, Bülbülün Ev Müzeyi və Şuşanın digər məkanlarında keçirilən tədbirlər çərçivəsində müxtəlif konsert proqramları, tamaşalar, sərgilər, filmlər nümayiş etdirilir. Müxtəlif məkanlarda bayraq, qəhrəmanlıq, Qarabağ məclisi, poeziya, Dədə Qorqud, dərvişlər, Molla Nəsrəddin mövzularında güşələr də yaradılıb. Bu güşələrdə müxtəlif bədii təqdimatlar, tamaşalar göstərilib. Qeyd edək ki, Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı sabah başa çatacaq. Şəlalə Ağaşirinova, ATV Xəbər, Şuşa. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan mədəniyyətinin inkişafında xüsusi xidmətlərinə görə Rauf Canbaxışoğlu Abdullayevə Heydər Əliyev mükafatı verilib. Amerika Birləşmiş Ştatlarında baş tutan görüşlərin əsas mənası sülh müqaviləsi ətrafında aparılan danışıqlardır. Xarici İşlər Naziri Ceyhun Bayramov, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Vaşinqtonda keçirilən görüşlərini belə şərh edib, qeyd edib ki, qarşıda gözlənilən Brüssel danışıqları Azərbaycan-Ermənistan normallaşma prosesinin tərkib hissəsidir. Biz tam razılaşmadan təbii ki deyə bilmərik. Orada tərəflər arasında hələ də kifayət qədər fərqlər var mövqelərdə. Ancaq bəlli bir maddələrin razılaşması baş verdi və belə deyərsə bir addımda biz irəli getdik. Ancaq biz bu prosesə realist yanaşmalıyıq. Yəni burada gözlənti yəni ki ondan ibarət olmamalıdır. Yəni bir görüş nəticəsində görüşü bütün məsələlərin hamısından razılaşdırılması yaxşı olardı. Hələ ki biz orada deyilik, ancaq Azərbaycan prosesə sadiqliyini hər zaman olduğu kimi nümayiş etdirir. Qarabağ və Şərqi Zəngəzurda mənfur ermənilərin törətdiyi vandalizm aktları göz önündədir. Şəhərlərimizi və kəndlərimizi demək olar ki, yox ediblər. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev işğaldan azad edilən ərazilərimizdə asan xidmət mərkəzlərinin yaradılacağından danışıb. Bugün cənab prezidentin rəhbərliyi ilə orada çox ciddi infrastruktur layihələr həyata keçirilir. Yeni kəndlər, qəsəbələr, şəhərlər yenidən salınır. Və tam infrastruktur problemi həll edildikdən sonra təbii ki, ayrı-ayrı rayonlarımızda, həm Qarabağ regionunda, həm Şərqi Zəngəzur iqtisadi regionunda asan xidmət mərkəzləri fəaliyyət göstərəcək. İşğaldan azad edilən ərazilərdə məscid tikintilər və abidələrin bərpası işi davam edir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bildirib ki, məsələ dövlət başçısı və birinci xanımın xüsusi diqqətindədir. Diqqət yetirilir ki, məscidlər əvvəlki tarixi görkəminə uyğun bərpa edilsin. Komitə sədri cümə məscidlərində qadın dini ayin icraçılarının sayının artırılacağını da açıqlayıb. Biz elan vermişik, artıq səhv eləmirəmsə 15-ə yaxın məscidə qadın dini ayinlərinin icrası təyin edilibdir. Bunların sayı əsas məscidlərdə, apar məscidlərdə sayı artacaq. Qadın dini ayinlərinin icrası qadın imam funksiyasını yerinə yetirmir. Qadın gəlib məscidlər xütbə verməyəcək, boyunca oxumayacaq, namaz idarə eləməyəcək. Qadın dini ayinlərinin icrası imamın tapşırığı ilə qadınlar bölməsində qadınları maraqlandıran məsələlər ola bilər. Onlarla bağlı, İslamı dəyərlərimizlə bağlı izahat işə aparacaq.
Bakı şəhərinin baş planının layihələndirilməsi başa çatdırılıb. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri Anar Quliyev bu barədə məlumat verib. Bakının baş planı üzrə işlər başa çatıb. Son razılaşdırma aidiyyatlı dövlət qurumlarla son layihəsinin razılaşdırılması demək olar ki, başa çatıb və yaxın zamanda baş plan artıq təsdiq üçün aidiyyatı üzə təqdim olunacaq. Yeni sığınacaqların fəaliyyətə başlaması ilə bağlı dövlət proqramları var. Sığınacaqların işə başlaması, idarə olunması və xidmətin təşkil edilməsinə cavabdeh olan orqanlar bu istiqamətdə iş aparır. Bu barədə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova məlumat verib. Cənab Prezidentin sərəncamı ilə ikisi işğaldan azad olunmuş ərazilərdə olmaqla, üçü isə digər regionlarda olmaqla ailə mərkəzinin açılması və tikintisi prosesində məşğuluq. Hazırda bir istiqamətdə layihə nizə sənədləri Bakı şəhərində artıq hazır və biz tikintiyə başlamaq ərazəsindəyik. Digər istiqamətlərdə isə buna hazırlıq işləri gedir. Milli Məclisin bir qrup deputatı prezident və parlament seçkilərini müşahidə etmək üçün sabah Türkiyənin Ankara və İstanbul şəhərlərinə səfər edəcək. Səfər çərçivəsində Milli Məclisin komitə sədri Azərbaycan-Türkiyə parlamentlərarası əlaqələr üzrə işçi qrupun rəhbəri Əhliman Əmiraslanov, deputatlar Ağalar Vəliyev və Anar Məmmədov, Türkpa deputat Azay Quliyev, ATƏT Parlament Assambleyası deputatlar Rafael Hüseynov və Kemal Cəfərov Aşba xəttindən Türkiyədə mayın 14-də keçiriləcək prezident və parlament seçkilərində hazırlıqla tanış olacaq və seçki günü məntəqələrdə prosesin gedişini vətəndaşların fəallığını izləyəcək. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan seçkilərin təbliğat təşviqat kampaniyası çərçivəsində tərəfdarları ilə görüşlərini davam etdirir. Bugün o Batman'a yola düşüb və şəhər meydanında tərəfdarları ilə bir araya gəlib. Türkiyənin son illərdə qazandığı nailiyyətlər ölkənin dünya siyasətindəki rolu, müdafiə sənayesindəki inkişaf, terrorla mübarizə və digər sahələrdəki uğurları barədə danışan Erdoğan müxalifətlə bağlı da fikirlərini bildirib. Qeyd edib ki, müxalifət FETÖ terror təşkilatı ilə, Kandildəki terrorçularla və Qərbin imperialist qüvvələri ilə əməkdaşlıq edir. Onların niyyəti dövləti parçalamaq, xalqlar arasında nifaq salmaqdır. Kürtlə Zazanı, Ərəblə Türkü, Şiə ilə Sünnünü heç kim ayıra bilməz deyə Erdoğan bəyan edib. Kimsə bizim gönüllərimizin arasına duvarlar örəməz. Ne gece yarısı Kürt Alevi videosu yayınlayan fitne tüccarları, ne sokaklarımızı karıştırmaya çalışan kirli ellerin oyunları, ne milli iradeye parmak sallayan batılı dergilerin kapakları, ne Kandil'deki terör baronlarının alçak tehditleri, ne de azgın azınlığın giderek artan nobranlıkları. Evet, bunların hiçbiri bizi yıldıramaz. Ermənistanda hökumət binasının yaxınlığında bir qrup şəxs etiraz aksiyası keçirib. Bildirilib ki, onlar 44 günlük müharibənin nəticələrini etiraz edir. Məğlubiyyəti həzm edə bilməyən ermənilər aksiyanı BMT-nin ofisi önündə davam etdirib. İranın Enerji Nazirliyinin Su Sənayesi Təşkilatının rəsmi nümayəndəsi Firuz Qasımzadə Araz çayının Ermənistanın sənaye tullantıları ilə çirkləndiyini etiraf edib. O, agentliklərdən birinə müsahibəsində bu vəziyyətin çaya yaxın əyalətlərə mənfi təsiri barədə danışarkən bildirib ki, bu problem uzun illərə dayanır və İran təxminən 10 il əvvəl Ermənistanla ciddi danışıqlar aparıb. İndi məsələ Ətraf Mühiti Mühafizəsi Təşkilatı tərəfindən araşdırılır. Qasımzadənin sözlərinə görə çayı çirkləndirən bəzi mədənlər artıq müəyyən edilib və onlara İranın Energetika Nazirliyi tərəfindən baş keçirilməsi üçün müraciət olunub. Məsələyə artıq Ermənistan Prokurorluğu və Ekologiya Təşkilatı da baxır. İndi məsələ ciddi araşdırılır və Ətraf Mühiti Mühafizəsi Təşkilatı da problemin həlli üçün Ermənistan tərəfi ilə danışıqlar aparır deyə İranlı məmur qeyd edib. İri gəlmişkən Həmədanda müəllimlər tələbələrin
tələblərinin yerinə yetirilməməsinə və həmkarlarının həbsinə etiraz olaraq aksiya keçirib. Xuzistan əyalətinin Mahşəhr bələdiyyəsinin abadlıq idarəsinin işçiləri isə əmək haqlarının verilməməsinə etiraz edib. Kermanşah şəhərində hüquqları pozulan müəllimlər küçələrə çıxaraq yolu bağlayıb. Cənubi Azərbaycan əyalətinin Sənəndət şəhərində keçirilən etiraz aksiyası zamanı isə repressiv qüvvələr aksiyaçı müəllimlərə hücum edərək onları döyüb və həbs edib. Ölkəmizin milli mənəvi dəyərlərinin qorunması və təbliğinə həssaslıqla yanaşan Azersun Holding Heydər Əliyev ili çərçivəsində silsilə tədbirlər keçirir. İlk növbədə ilin əvvəli Ulu Öndərin həyatı və siyasi fəaliyyətini özündə əks etdirən Heydər Əliyev 100 adlı nəfis tərtibatlı təqvim hazırlanıb. Təqvimin hər səhifəsində bununla yanaşı hazırlanan özəl animasiyaların əl çatanlığının təmin olunması üçün 100il.azersun.com ünvanında təqvimin onlayn versiyası da hazırlanaraq istifadəyə verilib. Xalq artisti Faiq Ağayevin ifasında səslənən sözləri və musiqisi xanım İsmail qızına məxsus dahi əsərinə yeni nəfəs verilib. Yeni arajmanda təqdim edilən mahnı böyük maraqla qarşılanıb. Eyni zamanda Azersun Holding'in rəhbəri heyətinin və kollektivinin iştirakı ilə ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi ilə əlaqədar Fəxri Xiyaban ziyarəti olunub. Ulu Öndər Heydər Əliyevin əziz xatirəsi hörmət və ehtiramla anılıb, məzarı önünə əkili qoyulub. Tədbirlər planı çərçivəsində Azersun Holding tərəfindən Dreamland Baku Golf Villas Residence-də Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr edilən ağac əkmə aksiyası keçirilib. Ümumili lider Heydər Əliyevin irsinin yaşadılması üçün Azersun Holding gələcəkdə də silsilə layihələr həyata keçirməyə davam edəcək. ATV Xəbərin əsas buraxılışında bugünü çatdıracaqlarımız bu qədər. Hər şey köləniz olsun, salamat qalın.